müəllim, şagird və valideyn. Orada valideynin yerini müəyyən eləyək. Yəni, o hansı tərəfə olmalıdır? Bəlkə tək öz yerində dayanmalıdır? Bəlkə daima şagirdin yanında onu müdafiə eləməlidir? Və yaxud daima müəllimin yanında olmalıdır, əhdi sənin sümimənin prinsipi ilə. Yəni, valideynin yeri bu üç bucağda harda olmalıdır ki, müəllimin nüfuzuna da qoruya bilək? Deməli, Səylə xanım, əvvəl valideyn müəllimə deyirdi ki, uşağı verirəm səni, əhdi sənin sümüy mənim. İndi bu yoxdur belə bir şey. Bütün uşaqlar ərköyün olubdur, dəyməmənə. Vəssalam. Amma o da yaxşı metod deyildi də, mədrəsə üsulu idi. Axı, indi bu atalar sözü deyilir də, müəllim uşağı yetişdirmək üçün ona kənardan müdaxilələr olmamalıdır. Müəllim cəmiyyət üçün insan yetişdirir, ona hər cürə şərait yaradılmalıdır. Əvvəl müəllim uşaqdan çəkinirdi, o demək deyil ki, müəllim uşağı döyürdü. İndi əksinə olubdur. Müəllim uşaqla qorxuzurlar ki, ehtiyatda ol, evdə deyər, səsivi yazar, şəkilvi çəkər. Bu düz deyil axı. Əziz ərköyün yetişdirmək lazım deyil. Sabah o cəmiyyətə atılanda cəmiyyətdə ətrafındakı insanlar onun nə anası, atası, nə də nənəsi, babası olacaqdır. O cəmiyyətdə baş dolandırmalıdır. Müxtəlif xarakterli insanlarla işləməlidir. O qorxu deyilən bir anlayış var. Qorxu o demək deyil ki, müəllim uşağı döyməlidir. Qorxu o deməkdir ki, uşaq qəti surətdə döyülməməlidir. Amma döyülə biləcəyini hər zaman hiss etməlidir. Buradakı adamların hamısında qorxu hissi var. Mən misal üçün, tutalım ki, mən xəstəlikdən qorxuram. Dövlət qanunlarına qorxuram, sürücü qırmızı işıqdan qorxur, işləyən rəhbərindən qorxur, o adı qorxudur, qorxunun növləri var. Təhsil 11 il ərzində biz döyüləcəyimizin qorxusu ilə bir sinifdə necə əyləşə bilərdik? Yəni, 11-ci sinifin sonunda ən yaxşı halda biz ruhi xəstə ola bilərdik. Qorxunun növləri var, amma sevgi bir dənədir. Niyə məhz şagirdlər müəllimləri sevməsinlər? Ehtiyatlanmaq, hörmət etmək, çəkinmək, müəyyən səd gözləmək. Bunlar elə mütləq o demək deyil ki, qorxudur. Yəni, müxtəlif nüanslar var ki, onu mütləq uşaqlar əməl etməlidir, valideyn də əməl etməlidir. Amma qorxduğu müəllimlər unudulur, sevdiyi müəllimlər daim yaddaşda qalır. Mən ibtidai sinif müəllim işləmişəm. Mənim şagirdlərim məndən sonra 7 il orta məktəbdə oxuyurlar. Onlar hər zaman, belə uşaqları məktəbə gedirik, hər zaman əlaqələrimiz var. Müəllim, bizi yıx. Oturub onlarla səmimi söhbətlər eləyirəm. Deyirəm ki, niyə mən? Necə olur ki, bax, bu məhəbbət nədən yaranıbdır? İndi onlar öz fikirlərini sözlə çox gözəl ifadə edə bilirlər, amma aşağı siniflərdə ifadə edə bilmirlər. Deyirlər, biz sizdən elə qorxurduq, amma siz bizi döymürdünüz. Siz dərsdə tamam başqa adam olurdunuz. Dərsdən sonra o qədər mehriban olurdu. Sizi elə çox istəyirdik. Tətildə biz sizdən ötürü darıxırdıq. O ciddilik var idi da, bir hədd var idi, bir limit var idi. Onu gözləmək lazım idi. Bax, müəllimin nüfuzdan salam da, nüfuzunun aşağı düşməsində müəllimin özünün günahı nədir? Qəti surətdə uşaqlara fərq qoymamalıdır. Uşağın gözü dünyanın ən dəqiq tərəzisi də onun yaddaşında qalır, yadında qalır, o onu görür. Ürəyinin dərinliklərində müəllimə qarşı bir kin olur, nifrət olur. Onun adını bilmir ki, bu nifrətdir. Amma böyüyəndə onun yaddaşında qalır ki, bax, mənə bunu elədi, mənə bunu dedi, o uşağa belə elədi, belə elədi. Və yaxud da başqa bir, gərək müəllim valideynin əlinə baxmasın. Bütün ailələrdə bugün müəllimə pul verək, hazırlığa pul verək. O söhbət gedir və üzr istəyirəm, ərəvat arasında da bu söhbət gedir də çatır, çatmır. Bu uşağı bilirsə, müəllim uşağın gözündən salır. Gərək bu olmasın, pul söhbəti qəti surətdə olmasın. Yaxud da uşaq hazırlamaq. Repetitorlar fəaliyyəti. Bəs necə olur ki, sən sinifdə öyrədə bilmirsən, amma dərsdən sonra öyrədirsən, yaxşı müəllim sinifdə öyrətməlidir. 51 il mənim müəllimlik stajım var. Qoy bir nəfər gəlib desin ki, mən sevil müəllimi, mənim uşağımı bircə saat hazırlayıbdır. Bütün uşaqlar eyni səviyyədə oxuya bilməz axı, müəllim deyil. Hərənin öz götürmə qabiliyyəti vardır. Hamı anadan riyaziyyatçı doğulmur, ədəbiyyatçı doğulmur. O, mən həmişə mənə deyirlər ki, bu uşağı hazırlan. Deyirəm ki, hazırlıq, o kətdə ağac çox meyvə gətirəndə onun altına belə hasa vururdular ki, paya, o sınmasın. Deyirəm, hazırlıq müəllimi o ağacdır. O tərəfə çəkilən kimi o sınacaqdır.
hazırlıq o demək deyil ki, uşağın ev tapşırıqlarını yazdırıb evə yola salasın. Hazırlıq o deməkdir ki, uşaq özü o ev tapşırığını eləyə bilsin. Amma nə qədər müəllim yanına gedir, elə yenə də müəllimə hazırlığa ehtiyac duyur. Deməli, hazırlıq lazım deyil də, 1-ci sinifdən 11-ci sinifə qədər hazırlaşırsa uşaq, onda məktəb nəyə lazımdır? Tamamsınız, elə buna uyğun mesaj yazıb. Müəllimin hörməti o vaxt getdi ki, uşaqlar repetitorların yanına getdi. Valideyn repetitora pul ödür deyə övladının hazırlığına diqqət edir. Amma məktəbdə belə deyil. İbtidaini qutarandan sonra, ibtidai sinifi yəqin nəzərdə tutur, qutarandan sonra valideyni çağıranda gəlmir. Ona görə də ya məktəbi ödənişli etmək lazımdır, ya da repetitorların fəaliyyətini dayandırmaq lazımdır yazıb. Bəli, tamamilə razıyam. Məktəb ödənişli olsun da, elə pulu verirsən, bax, əgər bu dövlət səviyyəsində bütün bu hazırlıqları dayandırsalar, müəllimin kifayət qədər o uşaqlardan aldığı pulu ona versələr, o hazırlamaz, o gələr uşağı sinifdə hazırlayar. Uşaq da məcbur olar gələr müəllimin qarşısında oturar, dərsdən yayınmaz və müəllim, valideyn də uşağını məktəbə göndərər ki, orada nəsə öyrənsin. Biz hazırlığa getmişik, biz oxuyanda müəllimlər güclüydü, yoxsa onun öyrətdiyi şagirdlər güclüydü. Bəs biz niyə hazırlıqsız yapamamız girmişik institutlara, universitetlərə? Bu necə oldu, bu belə oldu? Dövr dəyişir, 2024-cü ildə. O hazırlıq həm də müəllimi nüfuzdan salır ki, zəif müəllim, güclü müəllim ifadəsi bugün çox işlənir. Mən uşağımı o müəllimə qoymuram, o zəifdir, mən buna qoyuram, bu güclüdür. Onun özü də müəllimin nüfuzuna təsir edir. Şagirdin yaddaşında qalır. Valideyn niyə müəllimə ayrı seçkilik qoymalıdır? Nədir, nədir, uşaq hazırlayır? Yox, elə düz deyil. Bu güclü müəllimdir, uşağımı buna verin, bu hazırlasın. Nə deməkdir güclü müəllim? Hamısı eyni diplomu alıb gəlibdir.